95-ci sual. Buxarlandırma üsulu ilə ayrılması şəklində kimi olarsa, x və y maddələrini müəyyən eləyin. Deməli bizə verilən qaba diqqətli. Bu qabın içərisində var x + y. X və y maddələri var. Və buxarlandıranda y qaçıb gedibdi. Yəni y buxarlandırılıbdı. Deməli belə çıxır ki, bu qarışı adətən, dəyər şəxslər bu tipli suallardan olur. Bu tipli suallarda ya şəkərdən su olur ya da ki xörəyduzu ilə su olur, toz bir su olur. Yəni söhbət xörəyduzundan gedir. Adətən e, suallarda bunu verir bizə. E, deməli, birinci qaçıb gedən su olacaq, su təbii ki buxarlanacaq. Deməli, bu olacaq su. X də olacaq ya şəkər olacaq, ya da ki duz olacaq. Yəni ikisindən birini verəcək bizə. Baxaq 95-ci suala bir daha baxaq. Deməli, y uçub gedib, deməli y sudur. Yerdə qalan da olacaq şəkər sadə e, dəyişənlər burada diqqətli olmaq lazımdır. Şagil bəzən bunun əksini götürür. Məsələn, deyək ki, e, avtomatik olaraq götürür ki, məsələn, y oldu şəkər, x oldu su, belə bir şey götürür. Sual özü çox asandır, bəzən yanlış olaraq onu götürür. 96-cı suala baxaq. Y uçub gedib, deməli y olacaq su. E, yerdə qalacaq x, x də olacaq e, ya şəkər olacaq, ya xörəc üz olacaq. Biz də xörəc üzunu veribdilər. 97-ci sual maddələri göstərin. Deməli maddələr nə olmalı idi? Xüsusi forması olmamalı idi. Deməli kitabın xüsusi bir forması var, stulun xüsusi bir forması var, bəlli bir forması var. Ona görə də bunlar getdilər. Çəngəlin xüsusi bir bəlli forması var. Ona görə bu da getdi. Yəni B variantı da getdi. Gəlirik D variantına. Qayçıb bəlli bir forması var deyə. Ola bilməz. Bıçaq bəlli bir forması var deyə. Ola bilməz. Yəni onlar artıq cisim sayılır. Cünün cavabımız C variantıdır. Sulfat turusu, kalsium hidroksid e, və ya natrium hidroksid bunların bəlli bir forması yoxdur. Gəlirik 98-ci suala. Bəsit maddələri müəyyənləyin. Dərsdə bəsit maddə deyəndə necə maddələrdir? Oların tərkibində yalnız bir növ element var. E, Baxaq, deməli əsl cavabımız A variantıdır. Ozon e, O3 şəklində yazılır. Sonra natrium e, sadəcə Na belə şəkildə bir dənə, yəni e, ancaq natrium elementindən ibarətdir. Kükürd də S S8 şəklində yazılır. Qısası A variantında göstərilən maddələr bunlardır və görürsüz hamısının içərisində yalnız bir növ element var. B variantına baxıram. B variantında su verilibdir. Su ola bilməz çünki su necə yazılırdı? H2O yazılırdı. Baxın, iki növ element var. Ona görə B variantı ola bilməz. C variantı ola bilməz çünki natrium xlorid var orada. Natrium xlorid baxın, iki növ element var. Natrium və xlorid ola bilməz. D variantı da ola bilməz çünki kalsium oksid göstərilibdir burada. Baxın, kalsium oksiddə iki növ element var. Ona görə ola bilməz ə bu variantında da xlorid turşusu verilibdi. Xlor turşuda HCl. Bu şəkildə yazılır. Fikir versə 2 dənə element var, fərqli elementlər var. 99-cu sual mürəkkəb maddəni modelləri göstərin. Yenə də həmən məntiqdir burada. Burada oksigen verilibdi. Oksigen sadəcə O2-dir. Ona görə ola bilməz A variantı. B variantında ozon verilibdi, həmçinin natrium və kükürd. Buların hamısı bəsit maddələr də ola bilməz. C variantında sadmı C variantıdır. Çünki C variantında nə verilibdə? Deməli C variantında verilənlər: H2O, yəni su, sonra e, hidrogen xlorid, yəni HCl, -xlor. kükürd qazı, yəni SO2. Bu ara dəyişənlər HCl, -xlor, xlorid turşusu deməy idi elə. Sadcə olaraq e, əgər suda həll olmuyubsa HCl qazı şəklindədir, suda həll olunsa xlorid turşusu hesab olunur. Fikir şey versə üçü də bunların mürəkkəb maddə hesab olunacaq. Onda düzgün cavabımız C variantıdır. 100-cü sual Kükürd, dəmir qırıntıları və natrium xloriddən ibarət qarışığı ayırmaq üçün yerinə yetirəcək təcrübə işlərinin ardıcıllığını müəyyənləyindir. Deməli bizim əlimizdə nə var? Kükürddür, kükürd. Sonra e, var deməli dəmir qırıntıları və bir də var xörəyi duzu. Bular var. Birinci bu e, qarışımın üzərinə maqnit əgər yaxınlaşdırsaq, Dəmir burada maqnitə cazib olunacaq və dəmir çıxacaq sistemdə. Deməli, birinci atacağımız addım oldu maqnit. Və maqnit əgər əlavə eləsək, sistemdən bu çıxdı. İkinci nəyidir? İkinci bunu su ilə qarışdıraq. Deməli, su ilə qarışdırmaq su plus su deyirəm. Su ilə qarışdırmaq. Deməli, birinci addımımız maqnit əlavə etmək oldu, dəmir getdi. İkinci su Əlavə elədik. Niyə su ala bilirik? Suda duz həll olacaq, amma kükürd həll olmayacaq. Kükürd suda həll olmayan maddədir. Sonra nə edəcəyik? Bu qarışığı üçüncü süzəcəyik. Süzmə tətbiq eləyəcəyik biz bura. Ha, süzmə tətbiq eləsək nə olacaq?Duzlu su keçəcək, amma kükürd gedəcək. Və nəhayət sonuncu, artıq bizim əlimizdə qalıb e, duzla suyun qarışığı. Nə edəcəyik bunda? 4-cü addımımız da olacaq buxarlandırma. A buxarlandıranda su qaçıb gedəcək, duz bizim üçün qalacaq. Belə elə ayırmış olduq. Onda ardıcılığımız bu şəkildə olacaq. 1-ci maqnitlə təsir edilmək lazımdır. Yəni 3 də maqnitlə təsir edilmə təsir olundu. 1-ci 3-lə başlamalıdır. Onu rəv otomatik bu variantların hamısı getdi. A və C variantı qalır. 2-ci nə necə üstünə gələcək su? Üstünə su 3-nə su gəlməsi, baxın burada təsir olunur. Deməli 3 4 olmalıdır. Avtomatik 3-ün cavabımız A variantı olur.